Baş veren iqlim dəyişmələrinin təzahürlərindən biri də yay aylarında güclü isti günlərinin sayının artmasıdır. Pravda.az-ın xəbərinə görə bunu Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva bildirib. Xidmət rəisi əlavə edib ki, sinoptiklərin xəbərdarlığına görə iyunun 13-14-də Abşeron yarımadası və Bakı şəhərində havanın temperaturunun 40 dərəcəyə dək, aran bölgədə isə 42 dərəcəyə dək yüksələcəyi gözlənilir. Belə temperatur şəraitin nəinki meteo həssas insanlar, hətta bütün əhali üçün çox əlverişsizdir. Gündüz saatlarında gün vurma və isti vurma təhlükəsi bu riski bir qədər də artırır. Lakin müəyyən tədbirlər görməklə güclü istilərin mənfi təsirlərindən qorunmaq mümkündür. Məsələn, vacib olmadığı halda günəş şüalarının daha aktiv olduğu saat 11-dən 17-yə dək küçəyə çıxmamaq. Əgər küçəyə çıxmaq məcburiyyətinizdəsinizsə, baş örtüyündən və ya çətirdən istifadə edin. Kölgəli yerlərdə olmağa çalışın, özünüzlə su götürün və s. deyə o bildirib.